Paytaxt Bakıda tıxac əleyhinə parkomat kimi bir sıra vasitələrə əl atılsa da nəticə əldə etmək mümkün olmur. Tam əksinə, şəhərin küçə və prospektlərini parkomatlarla bəzədilməsi nəticəsində hərəkətin məhdudlaşması və tıxac yaranması daha da çoxaldı. Aidiyyatı qurumlar doğru yerdə quraşdırılmayan 80-dən çox parkomatların sökülməsinə başlayıb. Parkomatlar quraşdırılan zaman yollarda qanunsuz parklamanın və tıxacların qarşısının alınması planlaşdırılırdı. Şəhərin bir çox ərazilərində buna nail olundu. Amma elə yerlər də var ki, burada quraşdırılan parkomatlar əksinə avtomobillərin gediş-gəlişində problem yaradır. Həm sarı xət çəkiblər, həm də gətirib orada pul kassası qoyurlar. Bu sarı xət hara, bu pakovka hara. Bu düzgün də öyrə problemi özləri yaradır. Bir deyə bax. Çıxmaq istəyir, çıxa bilmir. Sürücülər deyir ki, düzgün qurulmayan parkomatlar göz düzəltmək əvəzinə qaşı da vurub çıxarır. Belə ki, tıxacların sıxlığı azalmaq əvəzinə, əksinə daha da artıb. Əksər yerlərdə yaxşı döyür, düz quraşdırılmayıbdır. Buna görə tıxaclar yaranır. Olanda olur, belə. Yəni, belə iki tərəfli saxlayanda olur. Tabii ki, bunlar problem yaranır, tabii. Yəni, asfalt üzərində, yəni, olmaması lazımdır. Mövcud problem aidiyyatı qurumları hərəkətə keçirib. Baş Dövlət Yol Polis İdarəsi, Nəqliyyat Nazirliyi və Bakı Şəhər İcra Hakimiyyəti ilə birgə reyd keçirib. Yoxlamalar zamanı 80-dən çox yerüstü pullu parklama yerlərinin tələblərə cavab vermədiyi müəyyən edilib. Bu parkomatlardan bəzilərinin xüsusilə pik saatlarında nəqliyyatın rahat və fasiləsiz keçməsinə müəyyən qədər maneələr yaradılır. Bakı Şəhər İcra Hakimiyyəti qarşısında məsələ qaldırılmış və artıq onların ləğvinə başlanılmışdır. Bakı Şəhər İcra Hakimiyyəti xüsusi təyinatlı avtonəqliyyat idarəsinin əməkdaşı Rüstəm Həsənəliyev Baş Dövlət Yol Polis İdarəsinin qaldırdığı məsələ ilə bağlı bildirib ki, nəqliyyat sıxlığına qanunsuz parklama səbəb olur. Çünki qanunla avtomobillər bir cərgədə parklama edə bilərsə, avtomobillər 2-3 cərgəni tutur. Bu da sözsüz ki, tıxac yaradır. Rüstəm Həsənəliyev onu da əlavə edib ki, təmir aparılan və nəqliyyat sıxlığının artdığı müşahidə olunan yollarda parkomatların yerləri müvəqqəti olaraq dəyişdiriləcək. Səidə İntizar qızı Ramin İsmailov, ATV Xəbər.